Biri var idi, biri yox idi. Zalım bir şir var idi. Əlinə düşən heyvanları parçalayıb yeyərdi. Heyvanlar onun əlindən lap bezmişdilər. Onlar qərara gəldilər ki, hər gün şirə bir heyvan versinlər. Şir də yeyib doysun, daha başqalarına toxunmasın. Şir onlarla razılaşdı. Günlərin bir günü növbə dovşana çatdı. Dovşan axşama kimi orada-burada gəzdi. Az qalmış şir bərk qəzəbləndi. Axşam dovşan şirin yanına gəldi. Qəzəblənmiş şir onu parçalamaq istədi. Dovşan dedi: "Məndə günah yoxdur. Sənə yağlı bir dovşan gətirirdim. Yolda bir şir əlimdən alıb yedi." Bu sözləri eşidən şir daha da hirsləndi. O kimdir ki mənim payımı yeyir? Tez ol yerindənən. Gör onu necə paramparça eləyirəm. Dovşan şiri dərin bir quyunun yanına gətirib dedi: "Bax, burada yaşayır." Şir quyuya baxanda suda öz əksini gördü. Elə bildi ki, onun payını yeyən şirdir. Özünü quyuya atdı. Bir daha da quyudan çıxa bilmədi. Heyvanların da canı zalım şirin əlindən qurtardı. Hə əziz balalar, kanalımıza abunə olmağı unutmayın. Hələlik.